Görkəmli Azərbaycanlı, sənədli film rejissoru Nazim Rıza İsrafiloğlu 80 yaşında vəfat edib. Nazim Rıza İsrafiloğlu Gəncə şəhərinin ziyalı ailələrindən birində anadan olub. Atasının babası Rıza Əsədullayev Gəncə bölgəsində tanınmış bir xeyriyyəçi, ana babası Mirzə Məhəmməd Axundzadə isə ilk nizamişünas Difai Partiyası Gəncə şöbəsinin katibi olub. 1945-ci ildə ailə Nazim Rızayevin orta məktəbdə oxuduğu və fortepiano sinifində musiqi təhsili aldığı Bakıya köçüb. Nazim Rıza İsrafiloğlu sənədli film istehsalı sahəsində Odlu Məmləkət, Neft və Cahan Savaşı kimi görkəmli əsərlər yaradıb. Allah rəhmət eləsin.